2020 yılın Eylül ayının 21'iydi. Qazırabad uçakların 18'i dolayıda bakbelenci Ağcaqayın cinsində ağırları kəsirlər, emal edirlər, aparırlar. Gizli Məmmadova deyirik ki, zangirleri telefonu götürmür. Götürənlər deyirik meşələr təmizdir. Ancaq bu taze ağacı da bu Gizli Məmmadovun vaxtında bunu kəsirlər, aparırlar. Kanalımıza müraciət edən Lerik rayon sakini Mirsadiq Əskərov Lerik meşələrində ağacların kütləvi qırıldığını bildirir. Onun sözlərinə görə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət etsələr də məsələ ilə bağlı heç bir tədbir görmür. Ha, bu daşdır, bu sokağın içində salıblar. Bu da var. Bunlar yoxdur da, bu quru deyil ki. Bunu 2-3 gün bundan qabaq kəsirlər, aparırlar. Məsələn, hamısı beləncə dağılır, gedir.